Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsi Elmi Təcrübə və Tədris Mərkəzinin, Mərkəzi Gömrük Hospitalının və rəsmi tərəfdaş Florence Nightingale Xəstəxanalar Qrupunun birgə təşkilatçılığı ilə 28 iyul Ümumdünya Hepatit Gününə həsr edilmiş 1-ci Bakı Beynəlxalq Hepatologiya və Qaraciyər Transplantasiyası Günləri adlı onlayn elmi tədbir işə başlayıb. Hepatit xəstəliyinin dünya üçün təhlükəli problem olduğunu deyən Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəisi Ceyhun Məmmədov, bu il Azərbaycanda yeni yaradılacaq orqan donorluğu və transplantasiya üçün koordinasiya mərkəzinin meyitdən orqanların alınması, orqan gözləyən xəstələrin reyestrinin yaradılması, transplantasiya üçün orqanların ölkə üzrə paylanması və bütün bunların hepatit xəstələrində transplantasiya əməliyyatlarının daha geniş şəkildə həyata keçirilməsinə yardımcı olacağına ümid etdiyini bildirib. Ceyhun Məmmədov vurğulayıb ki, bu tədbir Mərkəzi Gömrük Hospitalının hələ də koronavirusla mübarizəsini davam etdirdiyi bir dövrdə keçirilir və hospitalın bütün kollektivi bu günlərdə yalnız koronavirus xəstələrinə tibbi yardım göstərir. Tədbirin rəsmi açılış hissəsində Florence Nightingale Xəstəxanalar Qrupunun icraçı direktoru Sinan Nazif Aran, Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin Elmi Təcrübə və Tədris Mərkəzinin rəisi Rəşad Mahmudov və Mərkəzi Gömrük Hospitalının Cərrahiyyə və Orqan Transplantasiyası Şöbəsinin rəisi Mircəlal Kazimi də çıxış edib. Azərbaycan və Türkiyədən yüksək ixtisaslı mütəxəssislər tərəfindən məruzələrin dinlənildiyi onlayn tədbir, sual-cavab sessiyaları və müzakirələrlə davam edib. 300-dən çox mütəxəssisin iştirakı ilə işə başlamış tədbirin 2 gün ərzində davam etdirilməsi və ümumilikdə yerli və beynəlxalq mütəxəssislər tərəfindən 24 məruzənin dinlənilməsi nəzərdə tutulur.